Xoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bu dəfə də çalışacağam ki, sizin diqqətinizə həqiqətləri, düzgünləri çatdırım və ictimai maraq kəsb edən məsələlər ətrafında daha dəqiq informasiyaların əldə olunması üçün bir fikir mübadiləsi aparmış olaq. Bildiyiniz kimi, hər həftənin birinci günü Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Osman Qızı TV-də canlı yayıma çıxarılır. Və hər dəfə də Osman Qızı da elə bir səviyyədə təqdim olunur ki, güya Azərbaycanda Əli Kərimli güclü bir şəxsiyyət kimi qəbul olunur. O, müxalifətçi olsa da onun fikirləri, düşüncələri Azərbaycan ictimaiyyəti tərəfindən qəbul edilir. Lakin canlı yayıma baxdıqda, təbii ki, YouTube-da həyata keçirilən saxtakarlıqlar üzərindən və təbii ki, trolların da həyata keçirilməsi ilə təxminən 2000-2500 nəfər canlı yayımı müşahidə edir, canlı yayıma baxır. Lakin Facebook üzərindən bu troll hücumunu həyata keçirə bilmirlər, ona görə də orada ən çoxu 500-600 nəfər canlı yayıma baxır. Əlbəttə ki, o 500-600 nəfərin də hamısı cəbhəçi deyil, onların içərisində müəyyən orqanların əməkdaşları da var ki, görsünlər Əli Kərimli bu dəfə hansı yalanları danışmış olacaq. Mövzumuz ümumiyyətlə Əli Kərimliyə kimin baxıb-baxmamasına bağlı deyil. Əsas məsələ son bir neçə həftə ərzində Sevinc Osman qızının canlı efirə troll məddahları çıxarması ilə bağlıdır. Ümumiyyətlə, son bir neçə həftə ərzində müşahidə edirik ki, Əli Kərimli özünü cəmiyyətə bir Robin Hood kimi təqdim eləməyə çalışır və haqqında da müəyyən balladalar qoşdurur. Özünü, nə bilim, xalqın xilaskarı, azadlıq aşiqi, demokratiya carçısı və s. kimi adlarla təqdim etməyə çalışır, güya bununla ictimai şuurda özü haqqında müsbət imic yaradır. Amma əlbəttə ki, bütün bunların hər biri atalar demişkən, arz toyuq yuxusunda darı görər kimi insanların diqqətinə çatdırılır. Vaxtı ilə Qənimət Zahidin də Azərbaycan saatı verilişində bu cür taktikadan istifadə olunurdu. Əvvəllər mən də orada işləmişəm, sıravişdi kimi. Yox, mən xirdə bir işçi olmuşam, Avramiyyətdə güç boşaldım, belə deyək. Maşallah, buyurun. Canlı yayımlar keçirilirdi və hər bir canlı yayıma öncədən öyrədilmiş trollar çıxarılırdı. Onlar Əli Kərimli tərifləyirdilər, məddahlıq edirdilər, yaltaqlanırdılar. Hətta elə sözlər işlədirdilər ki, kənardan ona baxan Əli Kərimli nəinki hörmət, hətta nifrət belə bəsləyirdi. Sizin Lənkəranda olan Səhiyyədən danışmaq istəyirəm. Buyurun, danışın xanım. Biraz ürəkli, cəsarətlə danışın, ucadan yəni. Qənimət Zahidin bu cür saxta taktikasını ifşa etdikdən sonra o bu işdən əl çəkir və artıq uzun müddətdir, təxminən bir ilə yaxındır ki, artıq Qənimət Zahid canlı efirinə heç kəsi çıxarmır. Çünki başa düşdü ki, onun canlı efirə çıxartdığı trollar heç də xeyir gətirmir. Amma görünür Sevinc Osman qızı hələ də naşıdır bu işdə, ona görə də bu işdən əl çəkmək istəmir. Və son 3-4 canlı yayıma fikir verdikdə görürük ki, Sevinc Osman qızının sürədə Əli Kərimlinin canlı efirində zəng edənlərin hamısı eyni şəxslərdir. Məsələn, son 3 həftənin canlı yayımlarında biz görürük ki, Əli Kərimlinin efinə zəng edən ilk şəxs üçündə də eynidir. Təxminən bir ay öncə də eyni şəxs zəng eləmişdi, ayın ortasında keçirilən canlı yayımda da və son bu həftənin birinci günə keçirilmiş canlı yayında da ilk zəng edən şəxsdir. Və biz ona kod adı olaraq Sabirabadlı Müzəffər deyirik. O zəng eləyir, bir dəfə salamlar olsun mənim liderimə, bir dəfə salamlar olsun filankəsin atasından, salamlar olsun bəhmənkəsə və s. kimi ifadələr işlətməklə öz məddahlığını ortaya qoyur və Əli Kərimli tərifləyir. Bu cür yaltaqları, bu cür troll məddahları, təbii ki, onların hər biri cəbhəçilərdilər. Onları efirə çıxaran Sevinc Osman qızı həm Əli Kərimli təriflətdirir. Eyni zamanda güya Azərbaycanda bərbad sosial-iqtisadi vəziyyət olduğunu
nümayiş etdirməyə çalışır. Hətta biri var orada, zəng gəlir, özünü Yasamalda yaşayan kimi təqdim edir və deyir ki, mən böyrəyimi satmağa çalışıram. Yəni, bu qədər yalan, bu qədər iftira, bu qədər hədyan içərisində cəbhəçi trolların məddahlığından istifadə olunur. Buyurun, əziz dostlar, zəhmət olmasa hər biriniz baxın bu videolara, özünüz müqayisə edin və düşüncə, fikir ortaya qoyun ki, Sevinç Osman qızı və Əli Kərimli nə qədər aciz və fərari bir vəziyyətdədirlər ki, trol məddahların xidmətlərindən istifadə edirlər. Sevinç xanım, mən sizi də cənab liderdə salamlayıram və sizi də cənab liderdə təbrik edirəm ki, Ali, axşamınız xeyir Sevinç xanım, mən sizi də sizin qonağınızla salamlayıram. Əli bəy, axşamınız xeyir olsun, sizi yenidən efirdə görməyimizə çox şadıq. Ali, axşamınız xeyir Sevinç xanım, mən sizin qonağınızı Əli bəy də salamlayıram. Mən Əli bəyin fikriylə tamamilə razı. Axşamınız xeyir olsun Sevinç xanım, sizi də Əli bəy də salamlayıram. Əli bəyə təşəkkür edirəm ki, bizim bu xalq üçün çəkdiyi əziyyətlərə görə mən ona minnətdarlıq edirəm. Mən sizi və Əli bəy salamlayıram. Mən Bakıdan zəng edirəm ki, Yasamaldan. Heç nəyədən də qorxmuram və Əli bəyi də dəstəkləyirəm. Həmişə də dəstəkləmişəm. Salam əleyküm. Əli bəy, sizdən çox xahiş edirik. Əli bəy, miting eləyin. Əli bəy, bu seçkiyə ümid eləyənlər var da, indi özünüz bilirsiniz. Bu millətin bir hissəsi bu mitingə. Nə gözəl ki, elə hər gün hər gün çıxırsınız da efirə. Cəmaət eşidir bu sizin səsinizi, Əli bəyin səsini. Dəyərli qonağımız Əli bəyi də salamlayıram və bütün Azərbaycan xalqını salamlayıram. Əziz dostlar, özünüz də gördüyünüz kimi həmin şəxslər canlı efir başlayan kimi onların ya hazır səs yazısı Sevinç Osman qızı tərəfindən səsləndirilir, ya da ki, canlı efirə zəng elətdirərkən həmən insanların adları, nömrələri Sevinç Osman qızın telefonunda qeyd olunduğundan onların zənglərinə cavab verilir. Əslində, bu hərəkəti ilə həm Sevinç Osman qızı, həm də Əli Kərimli bugünə qədər hakimiyyət troll ordusu saxlayır kimi iddialarını məhv etmiş olurlar və özləri özlərini təkzib edirlər ki, bu tezis əslində yanlışdır, elə onların özləri troll ordusu saxlamaqla məşğuldurlar. İkinci bir tərəfdən ortaya çıxan məqam ondan ibarətdir ki, Sevinç Osman qızının və Əli Kərimlinin demokratiya haqqında mahnıları da yalan çıxmış olur. Bu ondan irəli gəlir ki, şəxsən mən özüm dəfələrlə Əli Kərimli canlı yayıma çıxarkən Sevinç Osman qızının efirinə zəng etmişəm. Hətta elə vaxt olub ki, canlı yayın başlayandan bitənə qədər 100-dən artıq cəhd göstərmişəm ki, Osman qızı kanalının canlı efirinə düşün və sözümü deyim. Amma hər dəfəsində telefon məşğul göstərib. Amma bunun əvəzində sizin üçün təqdim etdiyim həmən şəxslərin zəngləri efirə qoşulub və Əli Kərimli təriflənib. Özünüz də gördüyünüz kimi bu Osman qızının nə qədər dırnaq arası demokrat olduğunu ortaya qoyur. Onun söz azadlığına, insan haqlarına, demokratiya olan münasibətini sərgiləmiş olur. Hətta Sevinç Osman qızı o qədər demokratdır ki, Əli Kərimlinin xeyrinə olmayan istənilən fikri ya canlı efirdəcə kəsir və yaxud da ki, Əli Kərimlinin mətbuat xidmətinin rəhbəri kimi canlı yayımda elə özü də cavablandırır. Buyurun, elə bu videoda da görəcəksiniz ki, Sevinç Osman qızı necə tənqidi fikirlərə qarşı dözümsüzdür və Əli Kərimliyə qarşı hər hansısa bir tənqidi fikir işlədilərsə, həmin şəxsin səsini o dəqiqə kəsir. Buna görə də mən xahiş edərdim ki, Əli bəydən artıq eləcədən... Gəlin, biz müxalifət nümayəndələrini üz-üzə qoymayaq. Sualınız varmı? Əli bəyi bu dəfə hamı kimi tərifləməyəcəm. Tərifim ümumiyyətcə insanları körlüyür. Mənim Əli bəyi iradlarım var. Buyurun. Əli bəy, mən həyatım boyu Əli bəyin dəstəkçisi olmuşam. Ona görə müharibələrə çıxmışam. Siz söz müharibəsinə çıxmışam. Onu sübut eləməyə çalışmışam, onu müdafiə eləmişəm. Amma bu son vaxtlarda biz bu pasivliyin, bu durğunluğun içində, təkrarlanan, daim o təkrarlanan söhbətlərin içində, o hesabatların içində mən... Xanım, biraz bəkdən danışın, zəhmət olmasa. Mənə elə gəlir ki, mən Əli bəyi müdafiə eləyə bilmirəm artıq, bilirsiniz. Xanım, zəhmət olmasa, biraz bəkdən danışın. Son dərəcə
Mən təəssüf edirəm ki, biz eşidə bilmirik. Sevinc Osman qızı görünür özünü PR menecer hesab eləyir. Amma o qədər eyforiya içərisindədir ki, bugün Əli Kərimliyə qarşı nə qədər nifrət oyatdığının fərqində deyil. O bəlkə də elə düşünür ki, canlı efirə qoşduğu troll məddahların Əli Kərimli bizim liderimizdir, Əli Kərimli bizim prezidentimizdir dedirtməklə ona xal qazandırır. Amma mən kənardan bir izləyən şəxs kimi bildirmək istəyirəm ki, Sevinc Osman qızı Əli Kərimliyə reyting əvəzinə nifrət artırır. O, bunun sayəsində Əli Kərimin ətrafında olan 5-3 nəfəri də onun yanından qaçırdır. Ona qarşı nifrət oyadırır. Və müşahidə etsəz görərsiniz ki, son vaxtlar Əli Kərimin ətrafında demək olar ki, ona sözün həqiqi mənasında sədaqətli olan cəbhəçilər qalmayıb. Hər biri xaricə qaçmaq üçün, sığınacaq almaq üçün Əli Kərimlinin tapşırıqlarını yerinə yetirmək məcburiyyətində qalanlardır. Sevinc Osman qızı Əli Kərimliyə qarşı əks fikirlərin səslənməsinə mani olmaqla canlı çatda hətta 80-90 troll cəbhəçinin yazdıqları yaltaq və məddah fikirlərlə əgər Əli Kərimliyə reyting qazandırdığını düşünürsə, o çox böyük səhv edir. Sevinc Osman qızı onun canlı efirində canlı çata yazan tənqidi fikirləri belə silməklə, həmin insanları bloklamaqla bir daha həm özünün antidemokratikliyini, həm də Əli Kərimliyə olan nifrəti göstərmiş olur, artırmış olur. Düşünürəm ki, Əli Kərimli də, Sevinc Osman qızı da Qənimət Zahid kimi bu barədə düşünəcək və onlar bundan sonra canlı efirlərə bu cür troll məddahların qoşulmasına qarşı çıxacaqlar, buna yol verməyəcəklər və hətta yəqin ki, bundan sonra Əli Kərimlinin canlı efirlərinin sayını da azaldacaqlar. Çünki Əli Kərimlinin fikirləri Azərbaycan ictimaiyyəti üçün o qədər maraqlı deyil. Bir daha sonda əminliyimi vurğulamaq istəyirəm ki, çox güman ki, bu videoya baxandan sonra Əli Kərimli ilə Sevinc Osman qızı papaqlarını qarşılarına qoyub yaxşı-yaxşı düşünəcəklər. Sağ olun dostlar, hələlik.